Siz yolun hansı istiqamətində hərəkət edirdiniz və sizi hansı markalı maşın vurubdu? Əzbəyov istiqamətində. Əzbəyov istiqamətində hərəkət edirdiniz. Arxadan vurulan maşında xəbərim görə bilmədim. Və qaçıbdı bildiyimə görə. Qaçıb çıxıb gedib. Sonra siz hansı başqa bir maşına zədə dəyib mi sizdən sonra? Maşın fırlanıb dəyib ora. Bununla bağlı hara müraciət eləmişsiniz ki, maşın? İki sığorta. Sığorta, hələ ki, heç biri gəlməyib də. Neçə müddət müraciət eləmişsiniz? Yarım saatdə çox. Amma müraciətinizə baxmayaraq, heç bir tədbir görülməyibdir. Mən gördüyümə görə bəyək buradan qayın keçdi. Onlar, yəni... İndi gəldilər. Yaxşı, təşəkkür edirəm. Oğlum arkasını al. Bak bak bak. Bak bak bak.